Azərbaycanda 1990-cı il yanvarın 20-sində baş vermiş faciədən 32 il keçir. Primetime.az xəbər verir ki, bununla bağlı sosial şəbəkədə də minlərlə paylaşım edilib. Məşhur simalar da paylaşımlarında həmin günü xatırlayıblar. Onlar arasında xalq artistləri Nəzakət Teymurova, Mələxanım Əyubova, Firəngiz Mütəllimova, əməkdar artistlər Eza Seyidcahan, Abbas Bağırı və başqaları yer alıblar. Primetime.az'ın YouTube kanalını izleyen xəbəri anında ve doğru ünvanında elde etmek için kanalımıza abone olup videolarımızı beğenin.